Xəstəxanalarda koronavirusla bağlı vəziyyətin hansı yerdə olduğunu öyrənmək üçün üst tutduq koronaviruslu xəstələrin müalicə aldığı xüsusi rejimli xəstəxanaların birinə. Vəziyyət burada həqiqətən də gərgindir. Reportajın tamında görəcəksiniz. Xəstələrin sayı həddindən artıq çoxalıbdır. Şöbədə artıq demək olar ki, yer yoxdur. Ağır xəstələrimizin sayı artıbdır. Yəni ki, yanaşı xəstəlikləri çox olan xəstələrdə bu xəstəlik çox ağır keçirirlər. Əsasən şəkərli diabet, hipertoniyası xəstəliyi olan xəstələr, ürəyin şimi xəstəliyi olan xəstələr, böyrək problemi olan xəstələr bu xəstəliyi daha çox ağır keçirirlər. Bu xəstəlik çox ciddi xəstəlikdir. Çox təəssüf hissi ilə deməliyəm ki, itkilərimiz də olur. Yəni ki, çox gecikmiş xəstələrimiz olur. Gec gəlib çatan xəstələrimiz olur. Yəni çalışırıq, əlimizdən gələn hər şeyi eləyirik ki, bu xəstələr bu vəziyyətdən çıxardaq. Yəqin ki, koronavirusun necə ağır xəstəlik olduğunu ən yaxşı bu xəstəliyə yoluxanlar bilər. Biz elə bilirik ki, elə hava şey yıxılanda özümüz onu da çatır ki, biz ücret demək haqqımızda bir şey eləməliyik. Çox çətindir, çox xahiş edirəm, hər şeydən istifadə eləsinlər. Maskası olmasa maskalardan istifadə eləsinlər, ünsiyyəti azalsınlar. Hansı simptomlar var idi sizdə? Deyim, mən sizə yas yerində oldum, ama oradan əmələ gəlib. Cümə günü olub. Ondan sonra hiss elədim, bir iki gün elə bil ki, o kürəklərə, kürək arxadan nöqtə belə soyuq bir nəsə qoyublar. Hiç. Qonşusu can verir, qohumu can verir, ona inanmır. O şəxs ki, oyundur bu. Bu qədər dünyada oyun olar. Bu nə oyundur? Koronavirusa yoluxmaq, maska taxmaqdan qat-qat pisdir. Bunu mən yox, koronavirusa yoluxmuş xəstələr deyir. Odur ki, sağlamlığımıza biganə yanaşmayaq.